Ata oğlunu nadir xəstəlikdən xilas etmək üçün dərman yaratdı. İndi digər ailələr istəsələr də bu preparatı əldə edə bilmirlər. Hər bir uşaq üçün dərman təxminən 1 milyon dollara başa gəlir və Amerika Birləşmiş Ştatları xəstəxanasında bir xəstənin müalicəsi əlavə olaraq 300 min dollardır. Kanada sakini Terry Pirovalakis sayəsində müalicəsi olmayan spastik paraplegiya 50-nin, yəni dünyada 100-dən az insana təsir edən nevroloji xəstəliyin çarəsi tapılıb. Diaqnoz qoyan həkimlər ailəyə uşağın 10 yaşından beldən aşağı hissəsi, 20 yaşında isə özü tamamilə iflic olacaq deyiblər. Onlar həmçinin əlavə eləyib ki, heç o qədər yaşayıb yaşamayacağı da bəlli deyil. Ata deyir ki, mən onun ölümünə tamaşa edə bilməzdim. Məhz ona görə də diaqnozun şokundan qurtulduqdan dərhal sonra araşdırmağa başladım və gen terapiya anlayışı ilə tanış oldum. Xəstənin atası Terry Pirovalakis ailəyə məxsus olan dəyərli əşyaları və evini satıb gen terapiyası konfransı üçün Vaşinqtona, daha sonra İngiltərənin Sheffield şəhərinə və alimlərin xəstəliyi tədqiq etdiyi Cambridge Universitetinin Milli Sağlamlıq İnstitutuna gedir. Nəhayətdə Texas Universitetinin Cənub Qərb Tibb Mərkəzində bir komandaya oğlu üçün gen terapiyasına başlamaq üçün ödəniş edir və bütöv bir laboratoriya oğlu Michaelın xilası üçün işə başlayır. Oğlum Michael Pirovalakis bu terapiyanın tətbiq edildiyi ilk SPG50 daşıyıcısı oldu. Tam sağalmaq üçün isə bir neçə terapiyaya ehtiyac vardı. Maliyyəmiz qalmamışdı. Əczaçı şirkətlər bu xəstəlikdən əziyyət çəkən insanın az sayı olmağına görə maliyyələşdirməyə razı olmurdu. Buna görə də fond yaratdıq. Hazırda bu fonda dəstək olanların sayəsində 8 SPG50 sindromundan əziyyət çəkən uşaq terapiya alır, deyə ata Pirovalakis bildirir. Müsahibəsinin sonunda isə oğlunu xilas edən ata belə deyir: tanıdığınız və ya doğma biriniz nadir xəstəliyə tutula bilər. Büdcənizdən tibbi dəstək fondlarına çox cüzi maliyyə ayırmaqla böyük xeyirxahlıqlara imza atmış ola bilərsiniz və gələcəkdə özünüzün döyməyə bir qapısı olar.